Xaricdə yaşayan Azərbaycanlı alimlərin birinci forumu öz işini davam etdirir. Dünyanın 23 ölkəsindən dəvət olunan Azərbaycanlı alimlərin iştirak etdiyi forumun bugünkü plenar iclasında əsas müzakirə mövzusu kimi yaxın illər ərzində xaricdə fəaliyyət göstərən alimlərimizin Azərbaycan elminə, təhsilinə, onun səviyyəsinə verdiyi və verəcəyi töhfələrdən danışılıb. Bu istiqamətdə fikir mübadiləsi aparılıb. Forum iştirakçıları sabah Qarabağa yola düşəcəklər. Bu forum çox əlamətdardır. Ona görə ki, bu forum əslində bizim illərdir dərd yandığımız beyin köçünü, beyin gücünə çevirmək üçün ilk addımlardan biri ola bilər. Biz də Azərbaycanlı, xaricdə yaşayan Azərbaycanlı alimlər olaraq bu işdə üzərimizə düşən bütün vəzifələri yerinə yetirməyə hazırıq. 1-2 illik və bir neçə illik planlar haqqında danışdıq. Ən əsas məsələdən biri ondan ibarətdir ki, yerli tələbat nədir, yerli problemlər nədir, onu anlamaq lazımdır. Onu anlayandan sonra biz hansı ona cavab verə bilərik, biz nə kömək edə bilərik o barəsində xarici alimlər kimi. Məncə bu birinci addımdır. Bu görüş, bu forum bir növrədir.